Nə olub yaşqa? Sən özün məndən sürpriz istəmişdin, bu da sürpriz. Sürpriz? Yes. Sürpriz. Sən özün sürpriz hazırlamısan mənə. Özüm, özüm. Mən artıq qorxmağa başlayıram. Təzə özü istəmişdim. Ha, sənin həri üçün də, nişan üçün də, hətta toy üçün də üzüyünü almışıq. Sənin ondan çox barmağın yoxdur ki, yenə də üzüyü alaq. Onda... Sırğa demə. Sırğa demə. 2 dənə qulağım var, 4 dənə deşik var, onu da hamısını sırğa almışıq. Bu birisində 3 dənə də olsun, 5 dənə. Almışıq da, almışıq. Bazı birisində də burada. Yaxşı, bir şey demək ki, o 5 saniyədə 100-ə qədər birdən-birə qalxan, nə bilim, zarafatı hamı bilir artıq. Tərəzi? Onu eləmişəm, mən tutuzdurmuşam. Bu başqa şeydir, bu təmiz başqa şeydir. Nə deyə, yaşqa denəndə? La-ba-ba-ba! Mən deyə, la-ba-ba-ba! Yaxşı edə, la-ba-ba! Ba-ba-ba-ba! Bax! Sən böyük bir şeydir, yaşqa olsun. Çox böyük! Sən bunu dönə-dönə istəmişdin məndən. Dönə-dönə istəmişdin, bax odur. Mən onu taxdım, zulüm çəkdim, əziyyət çəkdim. 7 gün, 7 gün, yetdi rəyyan. Buna da atdilini pul istədilər, al. Keçəcək eləmədilər. Başar, bu nədir? Atma. Bu nədir? Bal ayı. Ay kişi. Mən səndən ayı qabının içində bal istəməmişəm, bal ayı istəmişəm ki, gedək gəzməyə. Mən, nə bilim, mən səhv başa düşmüşüm. Bir dəki kəs. Dur, dur tez ol. Hara durun? Dur, gedirik kontaktoma. Sən hələmizə it, pişik, nə bilim, fil almamış. Biz gedək kontaktomdan bütün bayramlar üçün hamıya hədiyə kartları alaq. Hədiyə kartları? Hə, hədiyə kartları. Biz kontaktomdan hədiyə kartları alaq ki, cəmaat da getsin, ürəyi nə istəyir, onu alsın. İt, pişik, ayı, nə bilim, nə. Qoşum, bu qaytarım... Yaramadı, hə. Mən çox qorxuram, iyi. Nədən? Bax, əslində, bilsən, özüm də bilmirəm, mən könlü sevməyinə sevirəm. Pus da qorxuram da. Fikirləşirəm, bəlkə bu mənim üçün ikinci bir şansdır. Nə mənada? Yəni, o mənada ki, ikinci dəfə bir şansdır da, mən könül yaxşı qızdır, mən onunla 3 dəfə də evlənirəm, 4 dəfə də evlənirəm. Prosta qorxuram ki, bu canımı qutarmağa bəlkə bir şans ola, nə bilim. Siz könül xanımı sevirsinizsə, nədən canınızı qutara bilərdiniz? Onlandır. O kimdir? Qaynanam da Xeyran Səxanım. Başa düşdüm. Sizin probleminiz, Yaşar mənim, elmi adı penterofobiyadır. Pantera nədir? Yox, pantera yox. Pentera. Qaynanadan qorxu hissi. Yox, əslində elə xeyransı özü pantera kimi bir şeydir. Yəni, elə bir şeydir. Hətta. Amma yenə də, mənə bilirsən nə maraqlıdır ki. Mən fikirləşirəm ki, yəni bu könlü görsəndə bədbax fağır qızdır. Bax, bu cür qızı, o cür ana nətər dünyaya gətirə bilər, bunu xeyransa nətər doğa bilər axı. Mənim ən çox qorxduğum bilirsən nədir? Mən fikirləşirəm ki, bu getdikcə, qocaldıqca haradasa öz anasını oxşayar. Bax, o zulümdür. Vallahi indi, nə bilim, qaynanaya aid çalışın indi onu... Görməzliyə sağlığını, elə özünüzə elə aparın ki, elə bir yoxdur həyatda. Amma bu qocalma söhbətində sizin arasın. Onun həmə çarə yoxdur. Hə, onda mən də il keçdi, ürək də yumuşaldı, heç nə. Ona heç mən də kömək edə bilməyəcəm. O heç. Hə, o vaxtda sən heç qalmarsan, heç. Yəqin ki. Ay, Yaşar. Sən heç başa düşmürsən ki, sən necə bəxtəvər bir adamsan, ikinci dəfə rahat evlənirsən. Əgər mənim əlimə bir də belə şans düşsə, bir yetimin balasını evlənəcəm. Atası olmasın, yox. Sən belə danışırsan ki, elə bil mən ikinci dəfə kiminənsə evlənirsən, geri başqa adamı alınam. Yenə həmin adamı alınam, da eyni toydur. Əşi, nə dəxli var,
Yenə gəlib çıxır ki, atası yoxdur da. Qaynatom var, qardaş, yox. Ha, nə olsun? Amma mənim elə qaynanam var ki, min nənə qaynatıya dəyər, ha? Şey inanmıram, yox. Sən görməmsən, ey bu kişini görməmsən. Ay, sənin qaynatan sahi neyiniyib ki, hansı ki mənim qaynanam onları eləyə bilmir, ha? Elə şey eləyə bilməz, ey. Gəl deyim, sırağın gəlib girib bizə. Başlayıb öz qanunlarımıza yeritməyə. Deyirsin, toz soran yaxşı işləmir. Bunun içində filtri var, nə bilim, nə var, qurtdalanır çıxartmağa. Sağ olsun, filtri çıxartdı, toz soran nəyi var işləyir. Gör nə tər işləyir amma. İşləməyi ilə də elə həmin tozu zir-zibli arxadan buraxmağı birdir. Aha, nə olsun ki? Sonra? Bunu düzəltdi, bütün ev toz torpaq. Dedi ki, gəl edəsin, xaldinik üzəldim, yaxşı işləmir. Sizdə soyducu nofrost deyil? Hə, nofrostdur. Deyir ki, bunun buz yeri var, nə bilim, buz kamerası, mamerası deyir, amma kişi bunda yoxdur. Da, nə, nofrost, nə deyir? Deyir, yox, var, sən bilmirsən. Başladı bunun bütün divarını eşələməyə. Eşələdi, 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 qırdı. Bütün içinin kamerasını zadını dağıtdı, xaldinik işləmədi, qardaş, düzdür. Yeməyi zad, hamısı əridi, qalmışıq və belə. Sonra nə oldu? Sonra da başladı ki, divanın üstünə tozu çırpacam. Toz soran işləmir, axı tozu vırır dala. Çırpmaq? Haa, çırpmaq. Divanımız da yoxdur, sağ olsun. Mən indi bilmirəm, nə eləyim. Evə dülgər çağırırım, qardaş. Mən xaldenik ustası çağırırım, toz soran ustası çağırırım. Mən başıma qaran daşın sağlam, mən bilmirəm də. Daş dəmir. Günah sənin qaynatanda zatda deyil. Sən özün prosta axmaqsan. Açı. Məişət texnikasıdır, televizordur, mebeldir. Bunları kontaktomdan almaq lazım idi. Bax, məndə hamısı kontaktomdandır. Hamısının da qızıl zəmanəti var. Ondan sonra da televizor qırıldı, xaladenlik qırıldı, mebel qırıldı, özün qırmısan, qaynatan qırıb fərq eləmir, qardaş. Zəng edirsən, gələcəklər, düzəldəcəklər, təmir edəcəklər, tapacaqlar, hazır elib qoyu çıxıb gedəcəklər. Ha, bundan rahat nə istəyirsən? Heç, sağ olsun. Ha, görsən, amma mənim qaynanam mayəli şeylər edir ki, baxmayaraq ki, məndə bütün bunların hamısının kontaktı olunan qızıl zəmanəti var, mən yenə öz qaynanamı sənin qaynatandan dəyişəm. Yəni, o qızıl zəmanət də kömək eləmir mənim qaynanam. Gəl, onda biz hər ehtimalı qaçıb bir həftəlik dəyişək bunları. Görək nə göstərək. Bəzi adamlara bir daha xəbərdarlıq edilir. Sürətsiz müddətdə divanda yatacaqlar. Bəzi adamların yüngülləşdirici səbəbləri var. Qəbul olunmur. De, hana, yüngülləşdirici səbəb. Bəzi adamlarda inkişaf hiss olunur. Hələ baxaq görək, nədir o yüngülləşdirici səbəb? Buyurub baxa bilər bəzi adamlar. Hələ sevinməyə əsas yoxdur. Deyə hana əsas. Bəzi adamlar görsün. Dayan, baxaq görək hələ. Nədir bu? Deyə. Duz. Bir də duz qabı. Bir çimdik duz üstündə dalaşmışdıq. Bir kilo duz aldımsa, hələ duz qabı. Atma, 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 nağarsın, az. O duz dağılsa, bizi heç Avropa məhkəməsi barışdıra bilməzik. Sən nağarsın, mənim haqa küsələrində sunanan yaşımdır. Eləmə, eləmə, qurban olum, eləmə. Daha mənim sənə sözüm yoxdur. Heç özüvə əziyyət verib duz qabı da almamsan, ha? Təzə deyil, mənim öz duz qabımı da evdən götürürsən. Zato içindəki duzu özüm almışam. Özdə bir kilo. Almışam deyəndə ki, işdən götmüşəm. Amma o xeyir şəhərdən götmədim də toy duzudur, yəni yaş duzudur. Yəni, pul verməmsən də? Pul ki, yəni yox da belə, naqd yox. Zato duz qabı ilə buna özüm eləmişəm hamısın. Yəni, buna pul vermirsən? Pul vermirsən deyəndə, o razində xaloğlu yoxdur, cəfakeş. O belə bu işlərlə məşğuldur. Gəlinlik paltarlarıdır, sonra belə şeylə bağlanmağıdır, zadıdır. Onu elə bil yanda elətdirmişəm, cəfaca şeylik bunların hamısıma. Elə bil dedim ona ki, könüllə küsmüşəm. Ona dedim ki, o da belə götdü qırmızı zad bəzədi. Pul verdim. Pul verdim də amma cəfakeşə.
Cəfakeşə? Cəfakeşə nəyinə pul verəcəm az? Mən onun bu boyda yaşından o qədər cəfasını çəkmişəm ki, indi durum ona pul verim mən. Bax, nədir ki bunun mayası, nədir ki bir əsi üçüddən ha? Bax, bu əsilərdən o qədər biz görmüşük ki, bax. Cəfakeşin maması bu əsiləri verirdi. Yaşar! Çindəkiləri çıxartma lazımdır. Nuhdana yəni... Mən sənə başa düşdüm. Hı. Əsas odur ki, səhvivi başa düşmüsən. Bunu hiss edirəm. Başa düşmüsən də yəni səhvivə? Başa düşmüsən də əndəki könül. Belə divanda yatan birəm də mən. Onu belə yatıram, töy. Onu donqara qalır belim. Səhər mən ölüləm belimin ağrısından. Həm də başqa hən yerindən bu sonuna qol qoyan. Xeyransanın iyi gəlir. Ta ölürəm, içim-içimə qarışır. Ona görə... İstəyirəm burada yatam. Neyse Yaşar. Amma duzqabı kreativin xoşuma gəldi. Nə də olsa mən bu işin ustasıyam axı. Mən görürəm elə kreativlərini. Nə? Deyirəm, yəni sən daha iyisini biliyorsun yəni. Sən kreativ ustasısan axı. Özü də hələ tam bağışlanmamsan. Hə? Hə? Yaxşı, indi şərtin nədir denən? Düzək qoşaq bağışda bizi də. Bir həftə. Bir həftə çoxdur. İmkan ver bir həftə deyim də nə eləyəcəksən də? Hə, başqa şey denə. Bir həftə səhər yeməyi stolunun üstünü sən təmizləyəcəksən. Özə ki, işin çox rahat olacaq. Yeməyin ortasında sən süfrəni silib süpürürsən onsuz da. Çoxdur. Nə çoxdur? 2 gün. Bir həftə. 3 gün. Bir həftə. 4 gün çox. Bir həftə. 5 gün bəsdir də, hə? Olar. Weekendi zadı da nəzərə alaq da, hə? 5 gün bəsdir. Yaxşı, barışdıq, təmizdir. Belə yatmağa ancaq icazə var. Bu yana onda dönüm. O yana. O da nə oldu, elə divanda yatardım, nə mi? Kontaktomun baş sponsorluğu ilə Ər və Arvad davam edər. Baş. Nə idi o? Söyləmədim, heç. Eləmərsən. Bax. Deyirəm, bu qadınlarda heç vaxt məntiq olmayıb olmayacaqdır. Niyə? Ha, kişilər görsən, çox məntiqlidir. Bir şeyi tuturlar, o yoldan da gedirlər. Amma qadınlar, gəh onu istəyirəm, gəh bunu istəmirəm, gəh nə bilim, bu olmalıdır, gəh bu ümumiyyətlə olmamalıdır, heç mənə lazım da deyil. Nə bilim, belə nana məntiqsizdir. Hə, nə biləsən. Yaşar, mən səni çox yaxşı tanıram və mən bilirəm ki, sən bu sözü elə belə demədin. Bilirsən niyə görə dedin. De görüm, niyə görə belə dedin? Bax, bizim qonşumuz evə təzə soyuducu aldığı zaman sən istədin, biz getdik evə soyuducu aldıq, düzdür? Bəli, düzdür. Ay, sağ ol. Sonra qonşumuz evinə paltaryuyan maşın alanda, sən istədin, biz getdik evə paltaryuyan maşın aldıq da, düzdür. Düzdür. Sonra qonşu evin mebellərini dəyişdi. Sonra biz yenə sən istəyindən evin mebellərini dəyişdik, qonaq otağını dəyişdik, yataq otağını dəyişdik, indi də mətbəxi dəyişməliyik, düzdür. Düzdür. Ay, sağ ol. Və mənə gəlir ki, bura kimi hər şey məntiqlədi. Hə. Başa düşdüm, yaxşı, olsun. İndi qonşumuz həyat yoldaşını dəyişib. İndi mən nə qarməliyəm, həyat yoldaşını dəyişməliyəm də, düzdür. İndi sən qulaq as da mənə, Yaşqa. Deməli, bizim qonşumuz soyuducusunu alanda onun kontaktumla ilkin ödənişsiz 18 ay faizsiz almışdı, düzdür. Düzdür. Daha sonra bizim qonşumuz paltar yuyanın ağlanda, onu da kontakt onunla indirimli qiyməti almışdı. Özü də 2 dəfə ödəmişdi, düzdür. Düzdür. Daha sonra bizim qonşumuz öz mebellərini alanda nə eləmişdi? Onu da ilkin ödənişsiz 24 ay faizsiz almışdı, düzdür. Düzdür. İndi sən nə eləyirsən? Gözləyirsən, nə vaxt kontakt ona? Yeni həyat yoldaşı partiyası gələcək, onda gələcəksən kontaktına. Hələ ki, köhnəsi ilə evlən. Köhnəsi ilə? Yəni, əvvəlki də, yəni, eynisi ilə. Yəni, sən başa düşdüyündə nə demək istəyirəm? Kim var o da? Hə, yəni mənlə. Hə, bildim də. Ay, sağ. Başa düşdüm, dayanmayın.
tanışmadım. Mən fikirləşirəm ki, prosta ikinci toydur, birdən kimsə gəlməz yəni. Məncə siz ikiniz ətrafınızda kifayət qədər hörmət qazanmısınız. Üçüncü dəfə də toy eləsəniz, dostlarınız, sizi sevənlər sizi tək qoymaz. Yox, elə adamlar var ki, söz verir gələcəm, amma toy günü görsən ki, gəlib çıxmaq bilmirlər. Amma əslində heç bizim məqsədimiz də toyda pul yığmaq filan deyil. Yəni məqsədimiz odur ki, sevdiyimiz insanlar hamısı belə ətrafımızda olsun bizim özəl günümüzdə, xoş günümüzdə. Məqsəd odur. Aydındır, amma gəlməyənlərin öz ayıbı olar. Siz ürəyinizi sıxmayın. Ümumiyyətlə, mən fikirləşirəm ki, söz verib gəlməyənlərə ar olsun. Düz eləmirlər də onlar, həməli. Əlbəttə, düz eləmirlər. Bir psixolog kimi mən sizə stres yaşadanları qınıyıram. Olmaz belə. Gəlməlidirlər və salam. Toya gəlməyənlər utansın. Utansın. Ar olsun onlara. Ar olsun. Bəli. Bəli, deyin, deyin çıxsın o, deyin. Çox, yerə girsinlər. Görsən, mən sənə dedim. Dedim, bizim psixologumuz da bizim ağlımızdadır, eyni ağlımızdadır. Müəllim də müasir adamdır. Ona görə, müəllim, biz sizi öz toyumuza dəvət edirik. Allah qoysa, dəvətnamə yazaq sizin adınıza göndəririk. Hə, mütləq dəvətnamə də sizə də verəcəksiniz, gələcəksiniz. Yəqin ki, gələrsiniz. Hə, də bu qədər söhbətdən sonra nətə gəlir, təbii ki, gələcəm, təbrik edirəm. Sevindi, çağırdığımıza görə sevindi. Bəli, müəllim sevincək adamdır. Hər şeyə gedən adamdır. Görürsən, sən deyirdin, gəlmə. Yaşqa bax, sən də özümün də bütün dostlarıma göndərdim. Osta bilirdilər, amma yenə olsun da. Könül, bu sizin aləmdə ideya, fikir uğurlayanlara nə deyirlər? Yuxular, geyatr. Onun bir karta nə dəxli var? Yoxda, bu ideya kimin ideyası idi? Kim dedi ki, dostun, tanışın yadına salmaq lazımdır ki, bir kart var? Yaxşı ki, 40 ildə bir ağıllı fikir ağlıva gəlib, başım beynim getdi, yaşar. Mən fikirləşdim, mənim deyim, mənim deyim. Yaxşı, yaxşı, dinlənmə, dinlənmə. Yaxşı, bu nədir burada yazmışam belə? Deməli, saytın ünvanına da göndərdim. Özüm də yazdım. Yazdım ki, bir kartın partneri olan mağazalar var. O mağazalarda istənilən məhsulu öz qiymətini alırsan və istənilən xidmətdən öz qiymətinə istifadə edirsən. Öz də bunu aylara bölüb əlavə faiz ödəmədən əldə edə bilirsən. Düppədüz yazmışam. O biri banklarda gedib belə bir kart alanda adamdan 1000 dənə arayış istəyirlər. Nə bilim, harada yaşırsan, kimlə yaşırsan, axırıncı dəfə nə yemsən, nə fər yemsən, nə bilim, qonşun nəyə qapsının razmeri, sanepidem stansiyadan arayış, nə bilim, evin qaz turbası çıxır, onun haqqında arayış, jekdən axırıncı dəfə nə var, salamlaşmasan, zibil pulu nətərdir filan, hətta adam bezdirilir. Bir kart ama görsən, ən rahat şəkildə əldə olunan kart. Düz deyirsən, komissiya yoxdur, əlavə şərt yoxdur, səri uzun uzadı, sənədləşmə filan da yoxdur. Hal olsun, düz deyirsən. Az, mən hər zadı düz demişəm, mən nəyi düz deməmişəm ki? Bu bir kartı almaq o qədər asandı ki, işdirsən, adam istəyir qayrıb birini də alsın. İkinci nə inirsən ki? Hadi, də çoxdur kuruqumuzda o qədər avam adam, bədbaxt adam, xeyrin bilməyən adam, gəlirin çıxarın bilməyən adam. Aparıb adam. Siz də gələcəksiniz. Yəqin ki, gələrsiniz. Hədə, bu qədər söhbətdən sonra nətə gəlir, təbii ki, gələcəm, təbrik edirəm. Sevindi, çağırdığımıza görə sevindi. Bəli, məqdirdir. Məllim sevincək adamdır. Hər şeyə gedən adamdır. Görürsən, sən deyirdin, gəlmə. Yaşqa bax, sən də özümün də bütün dostlarıma göndərdim. Osta bilirdilər, amma yenə olsun da. Könül, bu sizin aləmdə ideya, fikir uğurlayanlara nə deyirlər? Yuxular, geyatr. Onun bir karta nə dəxli var? Yoxda, bu ideya kimin ideyası idi? Kim dedi ki, dostun, tanışın yadına salmaq lazımdır ki, bir kart var? Yaxşı ki, 40 ildə bir ağıllı fikir ağlıva gəlib, başım beynim getdi, yaşar. Mən fikirləşdim, mənim deyim, mənim deyim. Yaxşı, yaxşı, dinlənmə, dinlənmə. Yaxşı, bu nədir burada yazmışam belə? Deməli, saytın ünvanına da göndərdim. Özüm də yazdım. Yazdım ki,
bir kartın partneri olan mağazalar var. O mağazalarda istənilən məhsulu öz qiymətinə alırsan və istənilən xidmətdən öz qiymətinə istifadə edirsən. Öz də bunu aylara bölüb əlavə faiz ödəmədən əldə edə bilirsən. Düpbədüz yazmış. O biri banklarda gedib belə bir kart alanda adamdan 1000 dənə arayış istəyirlər. Nə bilim harda yaşırsan, kimlə yaşırsan, axırıncı dəfə nə yemsən, nə fər yemsən, nə bilim qonşunun nəyə qapısının razmeri, sanepidem stansiyadan arayış, nə bilim evin qaz turbası çıxır onun haqqında arayış, jekdən axırıncı dəfə nə var, salamlaşmasan, zibil pulu nətərdir filan, hətta adam bezdir bunları. Bir kart ama görsən, ən rahat şəkildə əldə olunan kart. Düz deyirsən, komissiya yoxdur, əlavə şərti yoxdur, səri uzun uzadı, sənədləşmə filan da yoxdur. Hal olsun, düz deyirsən. Az, mən hər zadı düz demişəm, mən nəyi düz deməmişəm ki? Bu bir kartı almaq o qədər asandı ki, işdirsən, adam istəyir qayırıb birini də alsın. İkinci nə inirsən ki? Ad, də çoxdur kuruqumuzda o qədər avam adam, bədbaxt adam, xeyrin bilməyən adam, gəlirin çıxarın bilməyən adam. Aparıb adam birini verərdi ona.